Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız bank sahəsi üzrə ekspert Əkrəm Həsənovdur. Biz onunla manatın və ölkə iqtisadiyyatının durumundan danışacağıq. Xoş gəlmişsiniz Əkrəm bəy. Salam. Əvvəlcə, manatın bu il hansı məzənələrlə ili başa vuracağını soruşmaq istəyirəm. Sizcə, manatın aqibəti necə olacaq? Hansı həddə qədər ucuzlaşacaq il sonunda? Mərkəzi bankın əgər rəsmi məzənnəsinə baxsaq, 1 dollar indi 1 manat 76 qəpikdən çoxdur biraz. Amma artıq hamıya aydındır ki, manatın faktiki, yəni bazar dəyəri bundan qat-qat çoxdur. Çünki bugün artıq məlumatlar var ki, qara bazarda 1 dollar 1 manat 95 qəpiyə satılır. Yəni, qara bazar da ölkədə varsa və belə deyim, bir gün deyil, 2 gün deyil, 1 həftə deyil, bir neçə aydır ki, artıq var və dolları həm vətəndaşlar, həm də sahibkarlardan oradan alırlarsa və orada artıq 1,95%-dirsə, deməli, elə manatımızın əsl dəyəri də budur. Yəni, Mərkəzi Bank bugün hətta elan edə bilər ki, elə 1 dollar lap 10 qəpikdir. Yəni, amma bazarda o qiymətə deyirsə, deməli, bu da artıq. Yəni, biz biliriz ki, misal üçün də bəzi ölkələrə baxsaq, Yeni Suala'ya baxaq. Bugünləri orada da, yəni ki, dolların Mərkəzi Bank tərəfindən elan olunan dəyəri xeyli azdır. Amma faktiki bazarda olan dəyəri çoxdur. Yəni, bu baxımdan, əgər biz desək ki, 2016-cı il nə ilə başa çatır? Bəli, faktiki bugün 1 dollar demək olar ki, 2 manata yaxındır artıq. Və indi yəni bunu belə deyim də, böyük ehtimalla ki, bu həftənin sonuna qədər yəqin ki, artıq Mərkəzi Bank bunu etiraf etməyəcək. Elə yəqin ki, ili elə 1,76% ya ola bilər ki, 77-lə bitsin. Amma yəni faktiki dəyər bu deyil. Və böyük ehtimalla ki, elə gələn ilin əvvəlində Mərkəzi Bank bunu faktiki etiraf edəcək artıq. Yol xəritəsində də göstərilib ki, iqtisadiyyatla bağlı hazırlanan yol xəritəsində manat gələn ildən tam üzrə məzənnəyə buraxılacaq. Gələn ilin, məsələn, ilk 3 ayında, yaxud il sonuna qədər dolların hansı həddə qədər bahalaşacağını, manatın hansı həddə qədər dəyər itirəcəyini gözləyirsiniz? Məsələn, 1 dollar neçə manat ola bilər? 3, 4, 5? Yəni, əgər həqiqətən də manat gələn il ərzində tam sərbəst buraxılsa, yəni tam sərbəst buraxılma da nə deməkdir? Bu, o deməkdir ki, banklar istədiyi məzənnələ xarici valyutanın alveri ilə məşğul ola bilərlər. Yəni, marja olmadan 4%? Bəli, yəni o bugünləri 4% yəni var marja, yəni bu marja olmayacaq artıq. Yəni, bu halda da, yəni, tutaqım, əgər bu qayda bugünə olsaydı, deməli, bugünləri banklar, deməli, elə 1,95%-lə başlayacaqlar. Deməli, bu da artıq odur ki, yəni, ilin əvvəlində buraxılsa, artıq, deməli, 1,95% var artıq. Deməli, amma mən ehtimal edirəm ki, əlbəttə bundan da pis olacaq vəziyyət. Yəni ki, 2 manatı vurub keçməsi bu artıq ya faktdır. Yəni ki, bu yəqin ki, elə gələn ilin əvvəlində biz bunu görəcəyik. Bundan sonra hadisələr necə cərəyan edəcək? Bunu əlbəttə ki, birmənalı şəkildə indi tam da yəni demək olmur. Amma bədbin ssenaridə necədir vəziyyət? Yəni bədbin ssenaridə yəqin ki, gələn il ərzində 3 manatı da vuracaq. Amma ola bilər ki, bəli, yəni dövlət müəyyən tədbirlər görsün, iqtisadiyyatımızda müəyyən dönüş olsa, neftin qiyməti də heç olmasa bir neçə dollarda qalxsa, tutaqım ki, 60-a
qədər qalxsa, hə bu halda ehtimal var ki, gələn ili dollar 3 manat yox, hardasa 2 manat 40, 2 manat 50-dən bitirək. Amma uzun müddətli perspektivdə onsuz da başqa yol yoxdur. Yəni ki, həm də bir də deyirəm, əgər manat sərbəst buraxılacaqsa, bu halda artıq yəni dövlət bu prosesə heç bir müdaxilə etməyəcək. Sadəcə vətəndaşlara bununla bağlı bir şey istəyərdim. Deyəm ki, manat sərbəst buraxılan kimi böyük ehtimal ki, manat kəskin enə bilər. Yəni panikaya düşməyə də dəyməz. Yəni çünki yəni belə deyim də, əgər bizim banklara tam sərbəstlik verilsə, banklar istədiyi kursla, yəni başlayacaqlar bunu dollarla alverini etməyə. Amma istənilən halda milli valyutaya da ölkədə müəyyən ehtiyac var. Və buna görə də bir müddətdən sonra mən ehtimal edirəm ki, manat bir qədər əvvəlki mövqelərini qaytaracaq. Ona görə də ilin əvvəlində əgər manat birdən-birə ensə çox, yəni vətəndaşlara tövsiyə edirəm ki, əllərində olan son pullarına gedib dollar almasınlar. Çünki bir müddətdən sonra manata ehtiyacları olacaq və dolları təzdən milli valyutaya çevirmək onlar üçün nisbətən daha baha başa gələ bilər. Qarabazarda hazırda dollar real məzənnəsindən yox. Mərkəzi Bankın elan elədiyi məzənnədən 10-12% baha satılır. Sizcə durumu bir qədər tənzimləmək üçün indiki halda hökumət, Mərkəzi Bank hansı addım ata bilər? Ha, belə deyim, qara bazarı əgər dövlət tam ləğv etmək istəyirsə, nə etməlidir? Elan etdiyi məzənnələ dolları satmalıdır. Yəni bu gündə, yəni qara bazar ona görə var ki, Mərkəzi Bank elan etdiyi məzənnələ banklara kifayət qədər dollar satmır. Dollar satmadığı üçün də yəni banklarda dolların qıtlığı var və banklar da öz növbəsində sahibkarlara və əhaliyə dollar satmırlar. Yəni bunun yəni qarşısını almağın bir yolu var. Ya dediyim kimi Mərkəzi Bank elan etdiyi məzənnələ dolları satmalıdır. Və yaxud da kəskin devalvasiyaya getməlidir, amma yenə də o devalvasiyadan sonra yenə də dolların satışına başlamalıdır. Yəni, əgər bu kanallarla, yəni ki, dövlət xətti ilə dollar banklara kifayət qədər satılmırsa, bu halda qara bazar işə başlayır. Yəni, artıq hamı biləndə ki, Mərkəzi Bankın elan etdiyi məzənnə həqiqətə uyğun deyil. Çünki həqiqətə uyğun olsaydı, Mərkəzi Bank həmin kursla da dolların alış-verişini həyata keçirməli idi. Etmirsə, deməli, Mərkəzi Bank öz elan etdiyi məzənnəsinə də etibar etmir. Yəni, o etibar etmirsə öz elan etdiyinə biz niyə etibar etməliyik ki? Yəni, bunun əslində yəni, bugünə olan çıxış yolu ancaq budur. Bəzi ekspertlər ehtimal edirlər ki, bu ilin avqust-sentyabr ayında dollar ajiotajından hökumət necə çıxmışsa, həmin addımı ata bilər gələnin əvvəlində. Məsələn, o vaxt neft fondu bazara bir qədər valyuta çıxardı və vəziyyət nizamlandı, ajiotaj bir qədər səngidi. Bu cür ola bilərmi? Ola bilər əlbəttə. Yəni, həmişə bilmək lazımdır ki, Azərbaycanın valyuta ehtiyatlarının həcmi elan edildiyi kimi 35 milyarddan çoxdur. Yəni, əlbəttə, dövlət istəsə həmin valyuta ehtiyatını müəyyən müddət ərzində bazara çıxara bilər və milli valyutanın məzənnəsini bu yolla qoruya bilər. Amma ki, bu da öz növbəsində dövlətin öz iqtisadi və valyuta təhlükəsizliyi üçün pisdir də. Yəni, valyutamız, deməli, bu halda dövlətin valyuta ehtiyatları kəskin azala bilər. Yəni, əgər bunu yəni bir dəfə etdilər, bu heç də o demək deyil ki, bunu elə hər dəfə bundan istifadə edəcəklər. Həm də etsə edirlər, mən hesab edirəm ki, bugünə kimi edərdilər.
etmirlərsə, deməli ciddi problemləri var. Həm də bu dəqiqə yəni heç kəsdən gizli deyil ki, bəzi dövlət orqanlarında işçilər aylarla əmək haqqısını alır. Yəni belə desə, hətta dövlət bu gün əmək haqqıların verilməsi üçün bu puldan istifadə etmirsə, təbii ki, yəni milli valyutanın məzənnəsinin saxlanılması üçün də bunu etməyəcək. Ölkə banklarının durumu necədir? Bu il ərzində xeyli bank bağlandı. Gələn il bu prosesin davamı olacaqmı? Necə gözləyirsiniz? Ümumən mən belə demək istəyərdim ki, 2016-cı il heç də pis il deyil. Hətta mən deyərdim ki, uğurlu bir ildir. Nə baxımdan? 2017-ci il baxımından. Yəni, əgər biz yəni 2017-yə baxsaq ki, bizi gələn il nələr gözləyir, yəni o baxımdan 2016-cı il heç də pis il deyil, xüsusən də bank sistemi üçün. Yəni, bu il bəli, biz gördük ki, ölkədə 11 bank bağlandı və bu 11 bankın da içində ölkənin ən böyük bankları olan Bank Standart və Texnika Bank. Harada ki, yəni çoxlu əmanətlər var idi və məhz bu bankların yəni bağlanması nəticəsində faktiki əmanətlərin sığortalanması fondunun pulu da bitdi. Və məcbur oldu ki, baş bankdan pul alsın ki, o əmanətləri qaytarmaq üçün. Yəni bu nöqteyi nəzərdən mən gözləyirəm ki, yəni 2017-ci ildə bağlanan bankların sayı daha da çox olacaq. Bəs əmanətlərin qaytarılması necə olacaq? Əmanətlərin qaytarılması baxımından da xeyli problem ola bilər. Çünki mən deyəni, misal ki, bu il dövlət bunu yəni həmişə qeyd etmək lazımdır. Yəni dövlət bu il ərzində əmanətlərin qaytarılması üzrə öhdəliyini tam icra etdi. Sığortalanmış əmanətləri qaytardı. Sığortalanmış əmanətləri dövlət qaytardı. Yəni bu sarıdan problem olmadı. Biz bilirik ki, yəni bu il əvvəlində dövlət əmanətləri tam sığortaladı və yəni tam sığortalanmış əmanətləri də dövlət qaytardı. İndi gələn il bunu edə biləcəkmi? Mən buna əmin deyiləm. Ən azı mən düşünürəm ki, əmanətlərin sığortalanması sistemində müəyyən dəyişikliklər olacaq. Faizlər mi aşağı endiriləcək? Bəli, mən ehtimal edirəm ki, yəni faizlər aşağı endiriləcək ki, yəni dövlətin o bağlanan banklar üzrə bu boyda öhdəlikləri olmasın. Qanunun geriyə qüvvəsi var mı? Yox, burada söhbət yəni qanunun geriyə qüvvəsindən də getmirik. Yəni, axı, bugünə də əmanətlər banklara qoyulur və əgər bugün qoyulan əmanətlər üzrə, yaxud bundan sonra qoyulan əmanətlər üzrə dövlət öhdəliklərini azaltsa, təbii ki, bundan sonra yəni artıq hamı biləcək ki, bankda əmanət saxlamaq elə də təhlükəsiz deyil. Həm də bir şey də var, yəni hamı bilməlidir ki, yəni əmanətlərin sığortalanması üzrə əslində dövlətin elə də birbaşa öhdəliyi yoxdur. Sadəcə əmanətlərin sığortalanması fondunda pul qurtardıqda dövlət mərkəzi bankın vasitəsilə əmanətlərin sığortalanması fonduna borc verə bilər. Yəni qanunda məhz belə yazılıb. Bilər. O borc necə qaytarılacaq? O borc sonra həmin o bankın əmlakı hesabına qaytarılmalıdır fonda və fonda o borcu qaytarılmalıdır. Amma bugün tutaqım, yəni bank standartda sığortalanmış əmanətlərin məbləği 460 milyondan çox idi. Deməli, bu pulu da fond özü vermədi axı. Fond bunu borc götürüb verdi. İndi gəlin baxaq, bank standartı məgər 460 milyonluq əmlakı var mı? Yoxdur əlbəttə. Yəni, bu artıq o deməkdir ki, Mərkəzi Bankın bank standart vasitəsilə pulu tam qayıtmayacaq. Və eyni vəziyyət, yəni digər banklarımızda da ola bilər. Və mən buna görə də ehtimal edirəm ki, gələn il dövlət bu məsələyə bir də baxacaq.
Çünki həm də gəlin belə baxaq, yəni əmanətlərin tam sığortalanması ilin əvvəlində qoyulan əsas, belə deyim, əksədini yerinə yetirmədi. Çünki bunu etmişdilər ki, əmanətlər artmasa da, heç olmasa banklarda əmanətlər azalmasın. Amma biz yəni bu il ərzində gördük ki, əmanətlər ay ba ay azaldı. Və bu tendensiya da davam edir. Yəni əmanətlərin tam sığortalanması olsa belə əhali banklara və bu sistemə etibar etmir. Həm də ki, biz gəlin bu məsələnin əslində digər bir tərəfi də var. Bankda ki əmanətlər heç də banklara etibar edilmiş pulların hamısı deyil. Yəni ki, sahibkarların banklarda olan pulları bundan da çoxdur və onlara heç kəs təminat vermir və banklar bağlanıb, yəni bu günləri bağlanmış banklar üzrə həmin o əmanətlə, həmin o pullar da, yəni ki, o sahibkarların banklarda olan pulları faktiki batıb. 30 mindən yuxarı məbləğ, yəni. Yox. İstənilən, yəni sahibkarların biznesin banklarda olan pulların ümumiyyətlə heç bir sığortası yoxdur. Yəni sığortalanır vətəndaşın pulları ancaq. Yəni ki, adi vətəndaşın pulu. Amma sahibkarların pulları isə sığortalanmır. Yəni bu günləri elə şirkətlər var ki, misal üçün bank standartda onun bir neçə milyon manatı, milyon dolları var. O pulu faktiki batıb. Yəni o pulun heç kəs bu dəqiqə həmin o biznesə qaytarılması məsələsi yoxdur ki, o pulları kim qaytaracaq? Sahibkar nə eləməlidir? Sahibkar nə eləməlidir? Bugün biz siz bu dəqiqə bağlanan bankların əsas problemi. Yəni mən deyərdim, yəni bu il ərzində onu tam açıq ortaya qoydu. Bax, əgər istənilən bank müflisləşirsə, deməli, orada kimin pulu batdı? İlk növbədə sahibkarların pulu. Yəni, sahibkarların pulu batıb. Deməli, o bankın ləğv edicisi olan əmanətlərin sığortalanması fondu o bankın əmlakını satmalıdır. Və həmin pulla da o bankda kiminki pulları qalmışdı qaytarmalıdır. Bu proses də şəffaf olmalıdır. Yəni beynəlxalq aləmdə bu halda bağlanmış həmin bankda kreditorların ümumi yığıncağı fəaliyyət göstərməlidir. Həmin əmanətlərin sığortalanması fondu da həmin yığıncağa göstərdiyi fəaliyyət haqqında daim hesabat verməlidir. Bizdə bu yoxdur. Proses şəffaf deyil. Proses şəffaf deyil. Yəni, ümumiyyətlə, bağlanan banklarda kreditorların ümumi yığıncağı yoxdur. Mən hətta bu ayın əvvəlində Maliyyə Bazarlarından Nəzarət Palatasına bununla bağlı müraciət etmişəm ki, əgər bağlanan banklarda heç kəsin korrupsiya marağı yoxdursa, siz bu prosesi şəffaf etməlisiniz və kreditorların ümumi yığıncağını da təsis etməlisiniz. Çünki o banklarda batan pullar onların puludur. Və sizə mən belə bir şey dedim, bu özü də faktın özü çox maraqlıdır ki, müflisləşmə və iflas haqqında qanunumuz var. 97-ci ildə qəbul olunub. Köhnə qanundur, amma pis deyil. Hər halda pis deyil. Yəni təkmilləşdirilməlidir, amma pis deyil. Həmin qanunda birbaşa yazılıb ki, istənilən şirkət müflisdirsə, orada kreditorların ümumi yığıncağı olmalıdır və ləğvedici ona daimdə məlumat verməlidir. Bizdə amma nə baş verir? Banklar haqqında qanunda yazıblar ki, o qanunun bizim banklara aidiyyatı yoxdur. Aidiyyatı olmadığı üçün də bu günləri banklarda ləğv etmə prosesi tamamilə qeyri-şəffafdır. Və mən... Kim qazanır burada? Burada qazanır əmanətlərin sığortalanması fondu. Çünki və ona nəzarət edən palata.
Yəni bunların yəni nəzarətindədir və bunlar da həmin bankda hesab eləyin ki, kiminsə pulu var, ona məlumat vermirlər. Özləri orada nə edirlər, nəyi alırlar, atırlar, pullar hara gəlir, hardan gedir, bu haqda məlumat vermirlər. Və məlumat vermədikləri üçün də bu günləri sahibkarlar banklarda pullarını, bu dəqiqə sahibkarlar da banklardan pullarını çıxarırlar. Çıxarırlar. Banklardan, palatadan əvvəl Mərkəzi Bank nəzarət edirdi o prosesə? Bəli, bəli. Aha. Son olaraq soruşum. Yenidən son dövrlərdə banklar fəallaşıb və borclu vətəndaşları məhkəməyə verirlər. Yenidən bir proses başladılıb. Bir müddət əvvəl proses səngimişdi. Sizcə borclu vətəndaş nə etməlidir? Bu bankların yəni çox pis durumdan çıxmaq üçün son cəhdidir mi? Belə deyək, əlbəttə, yəni bankların durumu çox pisdir. Yəni ki, bankların bu dəqiqə problemli kreditləri ged-gedə daha da artır və prinsipcə yəni məhkəmədən başqa bankların bu günləri elə yolları qalmayıb. Düzdür, indi banklar çalışırdı bir ara məhkəmədən kənar vasitələrlə, qorxutmaqla, kollektorlarla, döyməklə, söyməklə. Amma yəni bu sahədə müəyyən işlər görə bildik ki, vətəndaşların belə deyim, də bilikləri artdı və bu halların qarşısı alındı. Və bundan sonra da bankların bu dəqiqə yeganə yolu, yəni qanunlu yolu əslində budur ki, məhkəmələrdə iddialar qaldırsın. Amma bu məhkəmələr də illərlə çəkə bilən bir şeydir. Və buna görə də vətəndaşlar da maraqlı olmalıdır ki, bu proseslər çox çəksin. Çünki bu işlər nə qədər çox çəksə, banklar vətəndaşlara güzəşt etməli olacaqlar. Amma bir şeydə xüsus istəyirəm, vurğulayım ki, maliyyə sektorunun inkişafı üzrə Prezidentin təsdiq etdiyi strateji yol xəritəsində bu kimi işlər üzrə məhkəmələrin tezləşdirilməsi üçün qanunlara dəyişiklik edilməsi nəzərdə tutulur. Mən düşünürəm ki, bu yəni pis deyil. Yəni əslində doğrudan da yaxşı olardı ki, bu məhkəmə prosesləri tez, qanunlu olsun. Vətəndaşın xeyrinə də? Vətəndaşın da xeyrinə olsun, həm də ki, yəni bankın da xeyrinə. Sadəcə məni narahat edən bir şey var ki, həmin o strateji yol xəritəsində bu qanunvericilik dəyişikliklərinə belə bir ad verilib ki, kreditorların maraqlarının qorunması. Yəni, kreditor bu o kəsdir ki, borc verib. Və təbii, yəni istənilən dövlətdə, ölkədə bu təmin edilməlidir ki, mən borc vermişəmsə, mənim borcum vaxtında qaytarılsın, qaytarılmayanda da məhkəməyə verib effektiv şəkildə o borcu qanun çərçivəsində qaytarım. Amma burada iki məsələ həmin xəritədə yaddan çıxıb. Birincisi, əgər borclunun pulu yoxdursa, yəni xaricdə, bəli, xaricdə də belədir ki, bəli, borcun qaytarılması üzrə məhkəmə prosesi bitməlidir tez, amma bu halda borclunun pulu yoxdursa, o borc silinməlidir. Bu bir. Və ikincisi də ki, kreditor dedikdə yalnız banklar nəzərdə tutulmamalıdır. Yəni, kreditor eyni zamanda banka da pulunu qoymuş şəxs, əmanətçi olsun, sahibkar olsun, o da kreditordur. Yəni, bizdə indi bu günləri qanuna ediləcək dəyişikliklərdə bankları qorumaq istəyirlər, amma banka pulunu etibar etmiş sahibkarımı deyim, vətəndaşımı deyim, bunun yəni qorunması üçün qanunvericiliyə dəyişikliklərin edilməsi təəssüf ki, nəzərdə tutulmur. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız hüquqşünas Əkrəm Həsənov idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Siz Kanal 13-ün efirində onun baxış bucağının 2016-cı il üçün sonuncu buraxılışını izlədiniz. Bizi izləməyə davam edin.